Salam, sabahınız xeyir olsun, gününüz xeyirli uğurlu olsun inşallah. Mən sizə Rusiya istehsal olan yeni kataloqun tam fərqli modellərini təqdim edəcəm. Yəni modellər hamısı bir-birindən fərqli modellərdir. Bir dənə sadəcə xahişimiz odur ki, videoları bəyənmək lazım ki, video kəşfiyyata düşsün. İstehsal Rusiyadır. Hamısının arxası filizli tərkiblidir, yəni preslənmiş pambıqdır. Üzərində sərt vinildir. Həm yuyulmaya, həm didilməyə qarşı çox dözümlüdür. Yəni bunlar vurulanda bunlarda sıx problemlər olmur. Bütün rənglərdə mövcuddur. Yəni mən indi bəzi rənglərini göstərəcəm. Məsəl üçün, o belə svet rəngləri var. Sonra digər belə bir modelimiz var. Bunlar 3D-dir. Divarda effekti çox fərqli çıxır. Rənglər də var. 3-4 cür rəngi var. Onları da göstərəcəm. Belə sin rəngi var. Sonra bu belə ser rəngi var, açıq serdir. Sonra bu belə krem rəngi var. Sonra bu belə yarpaqlar var, güllərləndir. Bunlar da fərqli modellərdir, qəşəng görünüşləri var. Sonra da bu kolleksiyalar var. Bunlar bilinməyən rüsunkalar gedir. Yəni çox incə, sakit modellərdir. Həm divar görünüşləri fərqlidir, həm də heç vaxt dəbdən düşməyən modellərdir. Sonra bir də belə mərmər effektlər var. Bunların da bir 5-6 rəngləri var. Prosta vaxt azdır, ona görə məcbur hissə-hissə göstərirəm.